Lale, yenidən Çernobiyodan, Komo gölünün sahilindən canlı bağlantıya qoşuluruq. Artıq bildiyiniz kimi, bugün burada dünya, Avropa və İtaliya haqqında mövzusuna həsr olunmuş Beynəlxalq Çernobiyo forumu öz işini başladı. Bu forum dünyanın ən nüfuzlu forumlarından biri hesab olunur. Beynəlxalq Çernobiyo forumu bu il 50-ci dəfə keçirilir və əsasən hər il olduğu kimi bu ildə bütün dünyanı və Avropanı narahat edən strateji məsələlər bu forumda müzakirə olunur. Eyni zamanda bu il bu forum çərçivəsində yeni geosiyasi şəraitdə Azərbaycanın rolu mövzusunda sessiya keçirildi və Azərbaycan prezidenti İlham Əliyev İtaliyaya işgüzar səfəri çərçivəsində bu forumda da, bu sessiyada da iştirak etdi, eyni zamanda da çıxış etdi. Azərbaycan prezidenti öz çıxışında İtaliya-Azərbaycan münasibətlərindən danışdı. Bu münasibətlərin həm iqtisadi, həm siyasi sahədə yüksək sürətlə və templə inkişaf etdiyini bildirdi, strateji səviyyədə olduğunu bildirdi və İtaliya-Azərbaycan Universitetinin yaradılmasını bir növ bu münasibətlərin yüksək səviyyəsinin bir göstəricisi kimi diqqətə çatdırdı. Eyni zamanda Azərbaycan prezidenti ölkəmizin Avropanın enerji təhlükəsizliyində oynadığı roldan danışdı. Bundan başqa Cənubi Qafqazda sülh məsələsi də gündəmə gətirildi və Azərbaycanın sülh təşəbbüslərinin qarşı tərəfdən də adekvat addımlarla qarşılanacağına ümidvar olduğunu bildirdi Azərbaycan prezidenti. Bundan başqa çıxışdan sonra moderatorun sualları cavablandırıldı və bu suallar da əsasən İtaliya-Azərbaycan münasibətlərini, Azərbaycan-Avropa münasibətlərini, xüsusilə də enerji sahəsində bu istiqamətdə olan sualları əhatə edirdi. Forum başa çatdı, sessiya artıq öz işini yekunlaşdırdı və bundan sonra Azərbaycan prezidentinin iki tərəfli görüşləri oldu. Belə ki, prezident İlham Əliyev və Ansaldo Energiya şirkətinin baş icraçı direktoru Fabrizio Fabri arasında görüş keçirildi. Bu görüşdə neft, qaz və bərpa olunan enerji sahəsində əməkdaşlıq, təcrübə mübadiləsi, eyni zamanda ən son texnologiyaların tətbiqi ilə bağlı müzakirələr aparıldı. Daha ətraflı yəqin ki, qarşıdakı buraxılışlarda görüşlə bağlı məlumat verəcəyik. Bundan əlavə, bugün həm də Azərbaycan prezidentinin Səudiyyə Ərəbistanı Krallığının investisiya naziri, Azərbaycan Respublikası ilə Səudiyyə Ərəbistanı Krallığı arasında hökumətlər arası müştərək komissiyanın həmsədri Xalid bin Əbdüləziz Əl-Fəlih ilə də görüşü oldu. Bütün bu görüşlər haqqında və ümumiyyətlə bundan sonra baş tutacaq gözlənilən görüşlər haqqında məlumatları növbəti buraxılışlarda çatdırmağa çalışacağıq. Söz sizdə, Lalə.